Tünzalə Ağayeva, Mənsum İbrahimov, Könül Kərimova, Mətanət İskəndərli, Vasif Məhərrəmli, Əhməd Mustafayev və möhtəşəm ad günü çəkilişi. Salam YouTube, mən Kamran Bəyəziz. Qeyd edək ki, Azərbaycanda foto-video işləri ilə məşğuluq. Bugünkü çəkilişimiz isə ad günü çəkilişindən olacaq. Hansı ki, orada bir çox məşhur simaları görə biləcəksiniz. İstəyərdim ki, oktyabr, noyabr və dekabr aylarında çəkilişlərimizə xüsusi endirimlərimiz var. Burada nömrəmizi qoyacağıq. Həm WhatsApp, həm telefonla zəng edib yerləri bron edə bilərsiniz. Elə isə başlayaq. Artıq açılışdır. İstəkli qonaqlar, Möhtəşəm açılışdır. mədəniyyətimizin, incəsənətimizin, televiziyamızın, ekranlarımızın sevilən simaları, əziz məclis adamları, xoş gəlmisiniz. Gözəl bir axşama, gözəl bir sevincə, gözəl bir səbəbə gəlişinizlə daha da bir təmtəraq və bəzək gətirmişsiniz. Payızın baxmayaraq ki, ilk günlərini, ilk saatlarını bəlkə də yaşayırıq. Amma bir insan ömrünün, bir insan talihinin yazın sanki başlanğıcındayıq. Baharının ən gözəl çağındayıq. Bir gözəl balanın ömrünün ən gözəl astanasındayıq. Gəlmişik onun sevincinə biz də bir sevinç gətirək. Gəlmişik ömrünün bundan sonraki səhifələrinə də biz də öz arzularımızı, dualarımızı həkk eləyək. Gəlmişik ki, həm də onun böyüklərinə, onun ailəsinə öz ehtiramımızı əğz eləyək. Qədim romanların bir sözü var, deyirlər ki, adın taliyindir. Bizim səbəbkarımızın, hamınızı bir dam altına, bir salona toplayan balamızın adı da Məlikədir. Arzu eləyək ki, elə onun ömrü də adı qədər işıqlı olsun, adı qədər təmiz olsun, gözəl olsun. Gəlin bir 7 il əvvələ qısa baxış eləyək. 7 il əvvəl nə baş verdi? Bu körpə necə dünyaya gəldi və bugünə qədər onun ömründə nələr oldu, nələr keçdi? Çox maraqlı, çox mənalı, qısa bir sujet təqdim eləyəcəyik. Sonra sizi çox intizarda qoymadan səbəbkarımızı meydana dəvət eləyəcək. Diqqətimiz ekranlar. Əziz qohumlar, əziz qonaqlar, bizim səbəbkarımız gəlir. Məlikəmiz elə mələklərin müşahidə ilə gəlir və sizin alqışlarınızın müşahidə ilə gəlir. Tanrım, şükür olsun sənə. Hoş gəlsin, gözəl mələyim. Yaxşıdır mənə, qurban ömrümə, arzum budur ki, yolum mübarək. Xoşbəxtlik səninlə ki, hər zaman, xoşbəxtlik səninlə olsun bana. Məlikə sən mənim gülərüzlü qızımsan. Qurban olarım. Əhməd Mustafayev hal-hazırda oxuyur. Ona da salam göndəririk buradan. Arzum budur ki, hər zaman, xoşbəxtlik səninlə. Allah səni var desin qardaş. Çox fədakar birisən. Və burada Mənsum İbrahimov Sənətinin peşəkarıdır, həm də gözəl insandır. çıxış edəcək. Dar gündə nigarım, həcarim kimi sədaqət andını içər.
geçer Hala zəhmətinin barını dərər, oğul evləndirər, qız ərə verər. Familli familsiz ömür gün görər, dünyadan kişi tək köçər ana, əzim aydın olsun. Əzim aydın olsun, ay doğsun, aydın olsun. Bugün Mələkə balamızın ad günüdür. Ey dostlar, ey qohumlar, gözləriniz aydın olsun. Dağlarda duman güzeldir, kaşların kaman güzeldir. Dağlarda duman güzeldir, kaşların kaman güzel. Üstüme hiçbir söz olmaz, gözlerin yaman güzel. Üstüme hiçbir söz olmaz, gözlerin yaman güzel. Alıp baştan geçme olmaz bu gözlerden. Alıp baştan geçme olmaz bu gözlerden. Sana ben yalan seviyorum, yürekten canan seviyorum. Sana ben yalan seviyorum, yürekten canan seviyorum. Bana gönlüme vefayat, aşık etme cefayat. Bana gönlüme vefayat, aşık etme cefayat. Söğütler başımda yerde, sana ben yarım beğendim. Söğütler başımda yerde, sana ben yarım beğendim. Sanırım dünya benimdir, gözüne gözümü beğendim. Sanırım dünya benimdir, gözüne gözümü beğendim. Alıp baştan geçme olmaz bu gözlerden. Nadir Tatlızadə. Buyurun dostlar. Nadirlik çoxdandır səhnələrdə görünür amma uzun zaman.
Salam. Tebrik edirəm və qızımızın böyük qız olsun. Oyunumuzun yıldızlar versin. Oyunumuzun yolunu versin. 20 yaşında muhabbet kızımızın. Ben buna dedim olar ki şey ve açılışımızı Gülzala Ağayevlə edirik. Möhtəşəm öğrenimiz. Gülzala Ağayev varsa oradan birlikte eğlenceli olmalı. Herkes eğlenir. Bu gece üçün oxuyaq mı?
nəşrində çox gözəl danışır. Dostlar, bu qədər. Əminəm ki, hər şey xoşunuza gəldi, bəyənib, bu videonu bəyənməyi yaddan çıxartmayın, özünüzə yaxşı baxın, hələlik.